Fövqəladə Hallar Nazirliyinin 112 qaynar xəttinə Abşeron rayonu Masazır qəsəbəsi Qurtuluş 93 yaşayış kompleksində yanğın baş verməsi barədə məlumat daxil olub. Məlumatla əlaqədar dərhal əraziyə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə və Xüsusi Riskli Xilasetmə Xidmətinin qüvvələri cəlb olunub. Əməliyyat şəraitinə uyğun olaraq həyata keçirilmiş zəruri və təxirə salınmaz tədbirlər sayəsində yanğının qısa müddətdə qarşısı alınıb və binadakı sakinlər təxliyə edilib. Gel. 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 G